kamil bir balancı olsa da insan, yaxşı diyarmışı papaçılıqdan qum din hövzəsinin tələbələri, öyrə seçilmiş tələbələri yer üçəndə kimdən istifadə edirlər? Nizamidən, Füzulidən, Nəsimidən, Səhədidən, Hafizdən, Şeyh Əzimdən, Sabirdən, Bülliçənin birinci səhvəsi başdan başa dolu olur. Kimlərin sözünlə? Sabirin, axırıncı rəhmətliyik, Baba Pünhanın və s. Məndə burada qürur hissi yalanır məndə. Niyə? Bir ədəbiyyatı kimi qürur hissi yalanır məndə. Və görünür ki, axıda ədəbiyyatın gücü nədir? Dilimizin təbliğatı kündə yekun söz kimi şairlərdən ispat olunur. Möhür bənddə deyirlər, şeirdə işləyirsiniz onu. Möhür bəndi deyirlər, sonra təxəllüs bəndi deyirlər.